İslam Azərinin info video rubrikası təqdim edir. Rəcəb ayının ilk cümə axşamının gecəsi Leylətur Rəğaib, yəni arzular gecəsi, rəğbət gecəsi adlanır. Tövbə və bağışlanma gecəsi olan həmin saatları oyaq qalaraq ibadətlə keçirmək tövsiyə olunur. Rəğaib gecəsi edilən dualar, qılınan namazlar, həmin gün tutulan oruclar, çıxarılan sədəqələr qəbul olar. Bu və digər əməllərin müqabilində çox böyük savablar qazanılar. Bu gecə xüsusi ilahi rəğbət və lütf gecəsidir. Gecənin ehtiramını saxlayanlar əfv edilər. Əziz Peyğəmbərimiz ona və pak ailəsinə Allahın salamı olsun. Leylətur Rəğaib gecəsini unutmamağı tapşırıb və buyurub ki, həmin gecənin yarısında bütün mələklər Kəbənin ətrafında cəmləşərək möminlər üçün dualar edərlər. Arzular gecəsinin məxsusi bir namazı da var ki, kim onu qılsa, ölümündən sonra həmin şəxsin dadına yetər. Bu namazı qılanın bütün günahları bağışlanar. Bəs həmin namaz necə qılınır? Şam və İşa namazlarının arasında 12 rükət namaz qılınır. Hər rükətdə həmddən sonra 3 dəfə Qədr və 12 dəfə İxlas surələri oxunur. Namazları bitirdikdən sonra 1. 70 dəfə Allahümmə salli alə Muhammedin nəbiyyil ummiyyi və alə əlih deyilir. 2. Ardınca səcdiyə gedərək 70 dəfə Subbuhun Quddus Rabbul mələikəti və ruh deyilir. 3. Sonra başınızı səcdədən qaldırıb 70 dəfə Rabbighfir varham və təcavəz ammə ta'ləmu innəkə entəl aliyyul a'zam deyilir. 4. Ondan sonra yenidən səcdəyə gedərək 70 dəfə Subbuhun Quddus Rabbul mələikəti və ruh deyilir. Sonda isə Allahdan öz istək və hacətlərinizi istəyirsiniz. Qeyd. 12 rükət dedikdə sübh namazı kimi 6 dəfə 2 rükətli namaz nəzərdə tutulur. Həmçinin Rəcəb ayının ilk cümə axşamı gününün orucu, Rəğaib gecəsinin digər məxsusi əməl və zikirləri də var ki, onların barəsində islamazeri.com saytına daxil olaraq məlumat əldə edə bilərsiniz. Allah qəbul etsin.